yaşlar cəmi 370 qram doğulmuşdu. Həyatımda gördüyüm vaxtından əvvəl doğulmuş ən balaca canlı idi. Adətən belə körpələr küvəzdə süni tənəffüs verilərək saxlanılır. 22 həftəlik olsa da özü nəfəs alırdı, ehtiyacı yox idi. Təəssüf ki, ailəsi yaşamasını istəmədi. Bu sözləri uşaq cərrahı və uroloqu Aqil Əbilov Qafqaz infarktı hadisə ilə bağlı açıqlamasında bildirib. Həkim həmçinin körpənin anasının səhhətindən də danışıb. Azərbaycanda çox ailələr bu halda uşağın yaşamasını istəmir. O uşaq anada düşük olduğu üçün gətirilmişdi. Heç kim yaşayacağına inanmırdı. Müayinə zamanı məlum oldu ki, hər şey normaldır. Həmin uşaq bir müddət küvəzə saxlandığı təqdirdə yaşaya bilər. Ancaq bu proses uzun çəkəcəkdi. Maddiyyatla da əlaqəsi yoxdur. Sadəcə ailə yaşamasını istəmədi. Sosial şəbəkələrdə bu kimi videoları paylaşmaqda bir məqsədim var. O da valideynləri maarifləndirmək. Bunun kimi vaxtından əvvəl doğulmuş başqa bir körpənin də videosunu paylaşmışam. Körpənin 770 qram olan zaman bağırsaq çürməsi səbəbindən əməliyyat etmişik. Artıq qidalanır və 970 qram olub. Hər uşağın yaşamağa ümidi və şansı var. Ta ki, əldən gələn hər şey edilsin. Bu paylaşımlarımla valideynlərə göstərmək istəyirəm ki, erkən doğuşlarda övladdan tez imtina etməsinlər. Onlara bir yaşama şansı vermək kifayətdir. Statın sonu.